İndi bizdə baxın görün cinsi azırlar necə artıb. Biz ən yaxşını götürmürük xaricdən. Biz ən pisi götürürük. Tərbiyəsizliyi götürürük. İndi bizdə baxın görün indi cinsi azırlar necə artıb. Rusiya patriarxı rəhmətli Aleksey Aşpada çıxış eləyəndə ona dedilər ki, niyə Rusiyada gey paradları icazə vermirsiniz? Siz kilsə bunun əleyhinə çıxır. Onlar xəstə insanlardır. Dedi, çox qəribədir. Ayrı bir xəstəlik də var, kriptomaniya, oğurluq. Oğruları niyə həbs edirsiniz? Bunlara ancaq vəsait tələb edirsiniz, parad tələb edirsiniz. Bunu bizdən də tələb elədilər. Allah'a şükür ki, bizim cənab prezident İlham Əliyev qətiyyənlə cavab verdi ki, bizim mentalitetə ziddir və biz mən nə qədər ki varam, bu olmayacaq.